qonağımız kimdir? Dizayner rəssam Nərmin Hidayətli bizim qonağımızdır və elə Nərmin xanım hal-hazırda bizim studiyamızdadır. Özü də gəlib, özü ilə bərabər gözəl əl işlərini də gətirib, amma bu da son deyil. Eyni zamanda elə studiyamızda da gözəl bir nümunə hazırlayacaq. Sabahınız xeyir olsun, Nərmin xanım, xoş gəlmisiniz. Çox sağ olun. Bugünkü hava sizə necə təsir edib? Yağışlı, daha romantik, yaz yağışı. Bəli, yağışlı havada xoşlayıram. Ən çoxu düzdür yaz yay havalarını xoşlayıram. Yaz yay havalarında bəli. Daha çox o təbiətin çiçəklənməsi, yaşıllaşması bir rəssam olaraq sizi yeni əsərlər yaratmağa sövq eləyir. Bəli. Çox gözəl. Amma üslubunuz fərqlidir. Bəli. Daha çox geyimlər üzərində rəsm əsərləri yaradırsınız. Mənə maraqlıdır. Tablolar da çəkirsiniz, yoxsa sadəcə elə bu istiqamətdə işlərinizə davam edirsiniz? Bəli, müxtəlifdir bizdə. Amma ən çoxu da hazırda müasir dövrdə customizing adlanır bu üslub. Yəni geyimlərin üzərində yəni normal standart geyimlərdən fərqlənir. Yəni individuallığı ilə üzərinə tasarlanmaq, boyanma, bir də üzərində müxtəlif şəkillərin çəkilməsi. Yəni belə sizə deyim ki, bu 70-ci illərdə New York şəhərində ilk dəfə olub. Bəli. Bir də bununla ən çoxu hip-hop ifaçıları fərqləmək üçün bu üsluba müraciət etmişdilər. Çünki o zamanlarda çox sayda geyimlər tikilirdi, olurdu. Onlar da fərqlənmək üçün bu üsluba üstünlük vermişdi. Hazırda da müxtəlif dünya brendləri hazırda bu üslubdan istifadə edirlər. Ən çoxu da çanta markaları olanlar öz alıcılarına fərqlilik yaratmaq üçün bu təklifləri irəli sürürlər. Bir də sizə onu deyim ki, hazırda ən çoxu da tələb olunan bu spor geyimlərindir üzərində. İdman üslubunda olan geyimlərdə daha çox. Bəli, onların ayaqqablarında ən çox da istifadə olunur. Yenə də onlar öz alıcılarına bu təklifləri sürürlər ki, onlar daha hər kəs özünə görə o öz dizaynlarını, öz ideyalarını öz markalarında təsvir edib alıcılarına individual olaraq təqdim edirlər. Sizə belə bir təklif gəlmir bizim yerli brendlərimiz tərəfindən? Bəzən olub, olub deyəkdə, amma özümün... Öz brendinizin olması daha məqsəd uyğun olub. Məncə də gözəl düşünmüşsünüz, niyə də olmasın. Maraqlıdır, siz bu prosesdə bir neçə etap olduğunu qeyd etdiniz. Çəkmək, rəngləmək, dizaynını hazırlaması. Hər o üç mərhələnin müəllifi də sizsiniz, yoxsa sizinlə bərabər çalışanlar var? Əlbəttə ki, ideya tərəfindən məndən olur, amma geyimi əlbəttə ki, başında durub tikmək mənə məxsus olmadığı üçün onu tasarlayıram. Yoxsa hazır alınmış geyimlər üzərində deyil, geyimləri də özünüz tikirsiniz? Belə sizə deyim ki, Azərbaycanda biraz dəyərli gödəkçədir. Cins gödəkçələr üzrə belə, necə deyim, mütəxəssis olmadığı üçün mən məcbur oluram ki, yəni hazır geyim üzərindən işləyim. Amma digər, yəni, tikişli geyimlər üzərində əlbəttə ki, özümü tasarlayıb və onu üzərində işləyirəm. Onda sizi eyni zamanda modelyer də adlandırmaq olar müəyyən mənada. Biraz da əlavə edək. Bəli, ola bilər. Nəzərə alsaq ki, qeyd etdiniz ki, bəzi geyimləri özünüz hazırlayırsınız. Daha çox hansı yaşda insanlar sizə müraciət edir? İstərdim bu sualıma cavab verərək biz gedək sizin əl işlərinizin yanına. Ən çox əlbəttə ki, biz o əl işləri haqqında danışırıq. Gənc xanımlar. Amma insanlarda istəyirəm həm də bir təsəvvür yaransın ki, söhbət hansı geyimlərdən gedir. Buyurun, siz geyimlərinizə daha yaxın gedək. Və onları göstərək. Çox gözəl bir nümunədir yeri gəlmişkən. Bəli, bu cins gödəkçə üzərindədir. Həm rəsim çəkilir, həm də aplikasiya olaraq üzərində necə 3D effekt verərək üzərində detallar əlavə olunur. Yəni, burada əlavə eləmək olar, hətta sırğalarında belə qaşlarla işləmə eləmək olar. O da bəzən olub belə bir kolleksiyonda da. Hətta tacında da olar. Tacında da əlbəttə ki və sırğalarında dediyimiz kimi və yaxud bunun pomadasında da istifadə eləmək olar, bir parlaqlıq eləyərək də, yəni belə bir şey. Yəni, əsas sifarişçinin zövqünə oxşamaqdır. Bəzən də elə olur ki, siz özünüz, öz zövqünüzə uyğun olaraq bu cür geyimləri hazırlayırsınız. Bəli, elə insanlar var ki, qaşı sevmirsə, əlbəttə ki, ona daha belə tərzdə təklif olunur. Və yaxud ki, boyayla kifayətlənmək olar. Kifayətlərini. Elə adam var ki, əlbəttə ki, qaşa çox üstünlük verdiyi üçün, yəni bəzi işlər tamamilə rəsimdən çox daş qaşlarına istifadə olunmuş olur da. Baxın, müştərilərlə fikir ayrılığa gəlində necə ortaq qərara gəlsin, Nərmin xanım? Bilirsiniz, necə olur? Elə müştərilər olur ki, yəni dediyim kimi çox qaşa fikir verər və yaxud onun sintezini düzgün bilmir də tam. Yəni, mən öz sözümü deyirəm, yəni həmin müştəriyə. Amma müştəri də öz fikirdən əlbəttə ki, deyir. Amma yenə də o çoxsu güvənir.
Yani öz dediyin de dese, yani deyirsiniz emin değilsiniz de bundan, yani siz deyən kim olsun aha. ki nəticə yaxşı olsun. Yani hem her zaman da yani güvenebilir. Nermin xanım, geyimler möhtəşəm görünür. Həqiqətən də fərqlidir. Bu geyimlərlə seçilmək və özünü təsdiqlətmək mənə elə gəlir ki, kifayət qədər olar. Bu öz yerində. Amma bir məqam da burada mənə maraqlıdır. Bu geyimlərə, çantalara, hətta qeyd etdiniz ki, ayaqqabılara qulluq necə olunmalıdır? Təbii ki, adi geyimlər kimi deyil. Bunların hər birinə özəl qulluq olunmalıdır. Yuyulma qaydaları, bunu ev şəraitində yumaq olarmı? Olar. Paltar yuyan maşından istifadə etmək olarmı? Yoxsa müraciət etməli peşəkarlara bu. Yox, əlbəttə ki, ev şəraitində. Məsələn, çünki belə deyərəm sizə ki, dəri gödəkçələr yumadığı üçün, yəni hansısa bir hissəsində ləkəsi olsa, üzərindən silə bilirlər, yenə getmir. Yağışlı havada, soyuq havada, yəni qarlı havada heç bir zədə almır geyimlər, onu deyə bilərik. Yəni boyalar qalıcı boyalardır, xüsusi boyalardır, hansılar ki, geyim üzəri üçündür. Bəli, yəni istənilən boyanın üzərini çəkmək olmaz. Dəfələrlə bizdə müştərilər belə, alıcılar belə olur ki, bizə deyir ki, yəni o boya getməz də, yəni siz çəkdiniz, bilirik xüsusi boyadır. Onlar düşünürlər ki, yəni belə uşaqları çəkdiyi boyalardan bir olardı. Biz deyirik ki, yox, o xüsusi boyadır, hansı ki qalıcıdır. Dəri üçün xüsusi olur. Yenə parça geyimlər üçün. Parça geyimlər üçün də fərqli olur. Olan yığılma qaydası da bu geyimlərdə 30 dərəcədə olur. Maşınkaya atıb yumaq da olur. Tərs üzünə çevirmək şərti ilə bəli yumaq olur. Sadəcə olaraq onu sürtmək olmaz. Yəni əsas qaydası budur. Nərmin xan, bu geyimlər bizə nə qədər xidmət edəcək? Bunların qarderobumuzda ömrü nə qədərdir? 100 il demək olar. Yəni düzgün şəkildə istifadə olunsa, bəli. Yəni bunların il müddəti yoxdur, yəni belə deyim. Hər bir şeydə kombinli şəkildə olur bizdə və yaxud individual tək bir şəkildə də olur. Bu əslində street art stilindədir, belə deyim sizə. Çox gözəl. Hətta balaca dostlarımız, uşaqlar üçün də. Balaca dostlar deməzdim. Hazırda ümumiyyətlə, yəni trenddə olan belə IG-lardır, bu tecilər falan. Yəni böyük, yəni təbəqə üçün də və balacalar üçün də istifadə olunur. Bu da boyayla işlənir. Görürsünüz, toxunuşda belə mükəmməl əl işlərdir. Bu multi art nümunəsi deyimi zamanda demək adlandırmaq olar. Pop art stilində. Bu pop artdır. Çox gözəl. Maraqlıdır Nərmin xanım. Daha bir sual bizi maraqlandırır ki, bugün səhər çağı studiyasında hansı geyim nümunəsi hazırlayacaq Nərmin xanım? Bu da bizim, mən sizə xatırladım ki, tıxtı xanımdır. Tamaşaçılarımız daha yaxından görsünlər. Hər biri əl işidir. Bu da tıxtı xanımdır. Uzun müddət qarderobunuzda sizə xidmət edəcək. Əgər siz də hər hansı bir özəl bir rəsm əsəri olsun istəyirsiniz, fərqli bir şeylər olsun istəyirsiniz, təbii ki, Nərmin xanıma müraciət edə bilərsiniz. O sizin zövqünüzə uyğun nələrsə hazırlayacaq. Və bugün də cins gödəkçə üzərində bizim milli nağıllarımızdan biri olan Tıxtı xanım hazırlanacaq. Və arxada da biz paytaxt Bakının ən gözəl memarlıq nümunələrindən biri olan Üç Alov qüllələrini görürük. Çox gözəl düşünmüşsünüz. Amma iş tamamlanmayıb, doğrudur. Bəli, iş tamamlanmayıb. Sadəcə olaraq onları elə bil keçmişdən gələcəyə gətirmiş kimi oluruq da. Yəni bu əsərdə ona görə inşallah çəkərəm, siz də baxarsınız. Bəli, əsas odur ki, nə qədər müasirləşsək də, yeniləşsək də öz tariximizi istər o cizgi filmlərində, istər musiqimizdə unutmama və onlara yeni bir nəfəs bəxş etmək. Bəli. Buyurun, davam eləyək. Oldu. İlkəncə fırçılarımız. Və bu boyalar xüsusilə geyimlər üçün nəzərdə tutulan boyalardır. Bəli, akrilik boyadır, amma xüsusilə geyim üçün. Bir belə deyək də, gödəkçə üzərində əsər nərsəyə gəlməsi nə qədər vaxt sərf edirsiniz, Nərmin xan? Açıqı deyim ki, işdən asılıdır. Yəni, heç bir iş görmədən, belə deyək də, yəni fasilə verməsən, oturub işləsən, 8-10 saat aparır. 8-10. Bəli, yəni belə kənardan baxılır ki, bir tondur da, yəni bunu üst-üstünə keçib rahat əldə eləmək olur, amma elə olmur da. Yəni, axırda detallarına baxanda, işləyəndə, yəni təmiz işi təhvil vermək üçün normalda 10 saat, 8 saat vaxt alır. Bəli, amma bəzən qısa bir olsa, yəni sırf yenə də çəkilmədən 3-4 saatda da əldə eləmək olar. Bəli, böyük zəhmət və əziyyət tələb eləyir, amma sonda nəticənin necə gözəl olacağını düşünəndə və o bu sifarişçinin üzündəki o təbəssümü düşünəndə Nərmin xan böyük həvəslə və əzmlə çalışır. Buyurun, başlayaq. Yes. Davam edək daha doğrusu. Nərmin xan, biz uğurlar arzulayırıq. İnanıram ki, proqramımızın axışında belə deyək də, daha
zövqlü bir iş ərsəyə gələcək. Buradakı o havada sizin öz işinizə təsir edəcək. Uğurlar sizə. Çox sağ olun. Yorulmayasınız. Təbii ki, az sonra bu digər aksesuarlar üzərində də boya işləmələri haqqında biz sizə danışacağıq. İlk başladığımız dəqiqələrdən, anlardan bizimlə bərabər olan rəssam, dizayner Nərmin xanım Hidayətliyə mən yaxınlaşmaq istəyirəm. Deyəsən, öz işini artıq yavaş-yavaş yekunlaşdırmaqdadır. Qeyd edeyim ki, Nərmin xanım geyimlərlə yanaşı, üst geyimlərlə yanaşı gözəl çanta nümunələri də gətirib. Hansı ki, orada da rəsm əsərləri çəkib və bunlar da hər biri fərqli zövqdə olan müştərilərin, düşünürəm ki, zövqünü oxşayacaq. Nərmin xanım, daha çox üst geyimləri yoxsa çanta sifarişləri alırsınız? Daha çox üst geyimləri. Üst geyimləri, çox gözəl. Və işimiz artıq yekunlaşmaq üzrədir. Bir şey də deyə bilərəm ki, normalda hansısa bir çantanın üzərində zədə olanda ən çox ton üstünü verirlər ki, bərpası olunur. Yəni, ləkəsi olanda, yaxud nəsə olanda hansısa rəsim kompozisiyasının örtülürdü. Çox gözəl. Əslində, maraqlı bir ideyə, maraqlı bir fikirdir. Milli nağıllarımızdan ən gözəli, uşaqlıq xatirələrimin böyük bir hissəsi bu nağılla bağlı idi. Dəfələrlə izləyirdim, amma yenə də izləmək istəyirdim. Və bugün müasir dövrümüzdə də azərbaycanlı xanımlar mütləq bu nağılları övladlarına danışırlar. Hətta izlətmək imkanımız da var. Və bu cür üst geyimlərimizdə də, niyə də olmasın, yaşından asılı olmaraq hər birimizin içində, daxilində o uşaqlıq yaşamaqdadır. Və çox gözəl müasirliklə birlikdə sintez eləmişsiniz. Çox sağ olun. Düzdür, tam tamamlamayıb. O rəsm elədir ki, yəni nə qədər üzərində işləsək, o bitmir də. Bəli. Yəni, 5 ildə işləyə bilərik o rəsm üzərindən, bir gün də işləyə bilərik. Yəni, bizim dayandırmağımızdan asılıdır ki, onu təhvil edin. Amma nə qədər üzərində işləsək, daha çox canlandırmaq olur. Və yaxud iş prosesində çox zaman tez-tez dəyişikliklər də eləyirəm, nəsə xoşuma gəlməyəndə. Yəni, alıb gülləsi yox, misal üçün başqa bir Bakının bir hissəsində çəkilmək. Yəni, hər an ideyalarınız fərqli istiqamətdə inkişaf eləyə bilər. Əsas odur ki, biz onu izləyəndə bizə zövq verir. Əsas odur ki, siz də gördüyünüz işi sonda tamamlayanda o işdən zövq alırsınız. Biz sizə uğurlar arzuluyoruz. Çox sağ olun, deyirik ki, bax, bu cür həyatı daha da gözəlləşdirirsiniz, daha da pozitiv enerji ətrafa verirsiniz və xanımları fərqli etməyin bir yolu da, məsələ, bu istiqamətdir ki, bu istiqaməti seçmişsiniz. Yorulmayasınız deyirik, Nərmin xanım. Çox sağ olun ki, gəldiniz. Və belə cins gödəkçə üzərində işimizi yekunlaşdırdıq. Sizə fərqlənmək istəyirsinizsə, Nərmin xanım kimi peşəkarlara müraciət edə bilərsiniz.